Değerli izleyiciler, proqramımız davam edir. Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi bir sıra mühüm layihələr reallaşdırır və reallaşdırılan layihələr içərisində xüsusən də informasiya kommunikasiya texnologiyaları ilə bağlı proqramların reallaşdırılması, onun tətbiqi ən önəmli addımlardan biri kimi dəyərləndirilir. Çünki bizim müasir təlim texnologiyalarına yiyələnməmiz bizim ümumilikdə dünya təhsilinə inteqrasiyamızın təmin olunması baxımından vacibdir. Bəli, biz bugün təhsilimizi müasir dövrün tələblərinə uyğun şəkildə qurmalıyıq. Bu, bizim qarşımızda duran başlıca vəzifələrdən biridir. Elə Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinin 2017-2018-ci tədris ilində başlatdığı fərqli bir layihə də diqqət çəkdi. Söhbət rəqəmsal bacarıqlar layihəsindən gedir. Hansı ki, bu layihənin ilkin mərhələdə 250 məktəbdə tətbiqi nəzərdə tutuldu. Eyni zamanda bundan faydalanan 190 mindən çox şagirdin olması layihənin əsas istiqamətlərindən biriydi. Və Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şəki, Şamaxı, Lənkəran, Biləsu var. Eyni zamanda Göyçay, Savrabat, Xaçmaz, Salyan, Şəmkir şəhərlərində bu əhatə dairəsi ilkin mərhələdə tətbiq olundu və sonrakı mərhələdə layihədən yararlananların sayının artırılması planlaşdırıldı. Amma bugün cəmiyyətimiz, ümumilikdə Azərbaycanın təhsil ictimaiyyəti heç də bu layihə ilə bağlı ətraflı məlumata malik deyil. Biz də hər zaman təhsil sahəsində yeniliklərin tətbiq olunması, eyni zamanda həmin yeniliklərin vətəndaşlarımıza çatdırılması baxımından addımlar atmışıq. Bu dəfə də studiyamıza dəvət etdiyimiz qonağımızla məhz rəqəmsal bacarıqlar layihəsi haqqında bir məlumatlandırma təşkil edəcəyik. Odur ki, mən vaxt itirmədən qonağımızı sizə təqdim edirəm. Mövzu ətrafında müzakirə aparacaq qonağımız Mərkəzi Aran Regional Təhsil İdarəsinin Tədrisin Keyfiyyəti Sektorunun məsləhətçisi Rahim Məmmədovdur. Rahim Məmmədov, hoş gördük, sabahınız xeyir olsun. Öncə istəyərdim rəqəmsal bacarıqlar layihəsi haqqında ümumi bir məlumat verəsiniz. Daha sonra biz o layihənin digər istiqamətləri barədə fikirlərimizi davam etdirək. Buyurun. Rəqəmsal bacarıqlar layihəsi Elm və Təhsil Nazirliyi tərəfindən 2017-2018-ci tədris ilindən etibarən tətbiq olunmağa başladı. İlk öncə rəqəmsal bacarıqlar layihəsi Bakı şəhərində 45 ümumi təhsil məktəbini əhatə etməklə fəaliyyətə başladı. Daha sonra 2018-2019-cu tədris ilindən etibarən artıq rəqəmsal bacarıqlar layihəsinə ümumilikdə 75 ümumi təhsil məktəbini əhatə edərək burada artıq 80 mindən çox şagirdin əhatə etdiyi bir layihə olaraq inkişafa başladı. Sonralar artıq rəqəmsal bacarıqlar layihəsinin uğurlu tətbiqi, ictimaiyyətdə marağa səbəb olması və bunun səbəbində və əhatə dairəsinin daha da genişləndirilməsi tətbiq olundu. Artıq 2022-2023 tədris ilində rəqəmsal bacarıqlar layihəsinə ölkə üzrə 418 ümumi təhsil məktəbində tətbiqinə başladı. Bu da ümumilikdə şagird sayına baxdıqda 300 minə yaxın şagirdi əhatə edir. Bu da ölkə üzrə şagird faiz etibarilə baxdıqda 20% şagirdin rəqəmsal bacarıqlar layihəsində iştirakına başlanıldı. Mərkəzi Aran Regional Təhsil İdarəsi üzrə rəqəmsal bacarıqlar üzrə ümumi təhsil məktəblərinin sayı 31-dir hal-hazırda. İlk öncə onu qeyd edək ki, rəqəmsal bacarıqlar layihəsi Mərkəzi Aran Regional Təhsil İdarəsi üzrə Mingəçevir şəhərindən başladı. Hal-hazırda Mingəçevir şəhəri üzrə 14 ümumi təhsil məktəbində rəqəmsal bacarıqlar layihəsi tətbiq olunur. Digər şəhər və rayonlara baxdıqda, əlbəttə Mərkəzi Aran Regional İdarəsinin əhatə etdiyi şəhər rayonlara baxdıqda, burada Kürdəmir rayonu üzrə 2 ümumi təhsil məktəbində, Göyçay rayonu üzrə 2 ümumi təhsil məktəbində, Ucar rayonu üzrə hal-hazırda 5 ümumi təhsil məktəbi, Zərdab rayonu üzrə 1 ümumi təhsil məktəbində, Yevlax rayonu üzrə isə bu məktəblərin sayı 7-ni təşkil edir. Bu layihələrin icrası zamanı bir məsələ xüsusilə ön plana çıxır. Bu, bizim müəllimlərimizin bu layihənin icrasında ortaya qoya biləcəkləri bacarıqlarının olmasıdır. Bəli. Çünki burada proqramlaşdırmadan söhbət gedirsə, müəllim həmin bu layihənin icrasında kifayət qədər bilgili olmalıdır. Bəs müəllimlərin hazırlanması məsələsi, onların təlimlərə cəlb olunması məsələsi hansı meyarlar əsasında aparılıbdır? Müəllimlərin belə deyək ki, rəqəmsal bacarıqlar layihəsi tətbiq olunan məktəblərdə tədris aparması üçün burada Elm və Təhsil Nazirliyi Təhsil İnstitutu tərəfindən müxtəlif vaxtlarda müəllimlər üçün təlimlərin təşkil olunması planlaşdırıldı və hal-hazırda
bu layihə üzrə 2000-dən çox müəllim təlimə cəlb olunmuş və həmin layihə üzrə hal-hazırda ümumtəhsil məktəblərində tədris aparıb. Burada əsasən müəllimlərin İKT bacarıqlarının daha da genişləndirilməsi, onlarda bu yöndə xüsusi proqram əsasında təlimlərə cəlb olunması üzrə aparılır. Hal-hazırda Mərkəzi Aran Regional Təhsil İdarəsi üzrə isə 255 müəllim bu təlimlərdə iştirak edib, hal-hazırda ümumtəhsil məktəblərində tədrisi davam etdirirlər. Burada seçim necə aparılır? Bu tədrisi həyata keçirən sırf informatika müəllimləri olmalıdır, yoxsa digər İKT bacarıqlarına sahib olan müəllimlər həmin bu tədrisin aparılmasında iştirak edə bilər? Bəli, ilkin mərhələdə bəli, informatika müəllimləri, bu belə deyək, rəqəmsal bacarıqlar layihəsi informatika fənninin məzmununun daha da genişləndirilməsi və inkişaf etdirilməsi yönündə tətbiq olmuş bir layihədir. Burada ilkin mərhələdə informatika müəllimlərinin təlimlərə cəlb olunması, bundan əlavə digər fən müəllimləri, məsələn, riyaziyyat müəllimləri, ibtidai siniflərdə ibtidai sinif müəllimləri rəqəmsal bacarıqlarda təlimlərə cəlb olunmuş, hal-hazırda məktəblərdə tədris aparırlar. Onu da əlavə edək ki, 2021-2022 tədrisindən etibarən informatika fənninin alt qrupu olaraq müəllimlərin işə qəbul müsabiqəsində rəqəmsal bacarıqlar üzrə informatika ixtisasını bitirmiş belə deyək, məzunlar seçim mərhələsində iştirak etmək hüququ qazandılar. Və burada hesab edirəm ki, bu rəqəmsal bacarıqların tədrisi zamanı həmin məktəblərin belə deyək, texniki bazasının yaxşı olması, yəni kompüter otaqlarının, kompüter sinflərindən təchiz olmuş siniflərin olması çox önəmlidir. Tədris aparılan və bugün rəqəmsal bacarıqların tətbiqi həyata keçirilən məktəblərdə hazırki durum necədir? Onların informasiya kommunikasiya texnologiyalarına çıxış imkanları nə dərəcədədir? Və o şagirdlərin sayına cavab verirmi kompüterlərin sayı? Rəqəmsal bacarıqlar layihəsi tətbiq olunan məktəblərdə əvvəlcədən bu təhlillər aparılır. Müvafiq İKT avadanlıqlarla təchiz olunur və bundan sonra həmin məktəb rəqəmsal bacarıqlar layihəsinə qoşulur. Bəli, əlbəttə ki, bu hər bir şagird üzrə müəyyən sinif otaqlarında kompüter avadanlıqları, internet şəbəkəsi olduğu təqdirdə həmin məktəblər rəqəmsal bacarıqlar layihəsinə qoşulur və həmin məktəblər tətbiq olunur. Hal-hazırda tətbiq olunan məktəblərimizdə də İKT avadanlıqları səviyyəsi normal səviyyədədir. Yəni, hal-hazırda həmin məktəblərdə bu layihənin tətbiqi üçün heç bir maneə yoxdur. Və biz həmin bu layihənin məzmununa gəlsək, yəni belə deyək də, bu layihə çərçivəsində bizim şagirdlərimizin qazana biləcəyi biliklərə gələsi olsaq, burada daha çox bizim şagirdlərimiz hansı bacarıqlara yiyələnəcəklər, onlar nələri öyrənəcəklər? Bu layihə tətbiq olunan məktəblərdə, belə deyək, şagirdlərdə əsas, belə deyək, məqsəd ondan ibarətdir ki, şagirdlərdə İKT bacarıqlarının daha da dərinləşdirilməsi, onlarda məntiqi təfəkkürün inkişaf etdirilməsi, əmək bazarına hazırlıq, rəqabət qabiliyyətli bir şəxsiyyət olaraq formalaşdırılmasında bu layihənin önəmi olduqca yüksəkdir. Onu da qeyd edək ki, aparılmış təhlillər onu da göstərir ki, rəqəmsal bacarıqlar tətbiq olunan məktəblərdə abituriyentlərin yüksək bir faizi proqramlaşdırma ixtisaslarına yönəlməsi də müşahidə olunur. Necə düşünürsünüz, bir mütəxəssis kimi necə hesab edirsiniz? Bu bacarıqlara yiyələnən şagirdlərimiz gələcəkdə hansı əlavə imkanlar qazanacaqlar və bu gələcək üçün təməl hesab oluna bilərmi? Təbii ki, bugün müasir dövrün əsas tələblərindən biri informasiya kommunikasiya texnologiyalarına yiyələnməkdir. Xüsusən artıq gənclər arasında, yeniyetmələr arasında bu kompüter mühəndisliyidir və buna yaxın olan digər ixtisaslara maraq çoxalıbdır. Bu baxımdan, bax, bu tətbiq olunan layihənin nə dərəcədə belə deyək, effektli təsiri olacaqdır? Əlbəttə, mən qeyd etdim, yenə də bu layihənin tətbiq olmasında elə əsas məqsəd şagirdlərimizdə dövrün tələbi, yəni 21-ci əsrin tələbi, belə deyək ki, informasiya əsridir və informasiya əsrində hər bir vətəndaş öz yerini tapmalıdır və bu layihədə əsas məqsədi həmin şagirdlərin əmək bazarında bir özünə uyğun bir yer tapmasında olduqca əhəmiyyətlidir. Və təbii ki, bu layihə reallaşan zaman mütləqdir ki, dünya təcrübəsi öyrənilibdir. Çünki bu layihənin ilk dəfə bizim ölkəmizdə tətbiqi kimi bir məsələ təbii ki, inandırıcı deyil. Daha çox bu layihənin hazırlanmasında, ərsiyə gəlməsində, tətbiqində dünyanın hansı qabaqcı təcrübəsinə müraciət olunubdur? Elm və Təhsil Naziri tərəfindən 2017-18 tədrisindən başlanan rəqəmsal layihələr layihəsi, rəqəmsal bacarıqlar layihəsi əsasən Təhsil Nazirliyinin tərəfdaşlığı etdiyi alqoritmik
algoritmika, algoritmika təhsil şirkəti tərəfindən tətbiq olunur. Əlbəttə ki, dünyanın qabaqcıl ölkələrində bu layihələr tətbiq olunur və uğurlu tətbiq olunur və həmin layihələrin uğurlu tətbiq olunmasının əsas səbəbi də ki, bugün ölkəmizdə rəqəmsal bazarlıqları layihənin tətbiqinə əsas gətirib çıxardı. Çünki əmək bazarında uyğunlaşması üçün əlbəttə dünya təcrübəsinə istinad etmək olduqca vacibdir. Bu yöndə də görülmüş işlərin ən uğurlusu mən deyərdim ki, rəqəmsal bazarlıqlar layihəsidir. Rahim müəllim, bu tədris həyata keçirilən zaman təbii ki, tədrisin keyfiyyətinə mütləq nəzarət vacibdir. Bəli. Gəlin razılaşaq ki, bir çox hallarda bizim bəzi məktəblərimizdə müəyyən bu qəbildən olan layihələr oldu ki, onları formal şəkildə yola veriblər. Sadəcə deyək ki, sənədlər yazılıbdı, bir çox hallarda şagirdlər o prosesi aktiv şəkildə cəlb olunmayıbdı. Bax, bugün çox önəmli bir layihədir, müasir dövrün tələblərinin özündə əks etdirən bir layihədir, müasir təlim texnologiyalarının tətbiqi baxımından çox önəmli bir layihədir. Bəs bu dərslərin keyfiyyətli şəkildə, effektli şəkildə keçirilməsinə tərəfinizdən hansı formada nəzarət olunacaqdır? Bu, deyək ki, həmin tədrisin sonunda müəllimlərin yenidən yoxlanması ilə mi başa çatacaq, yoxsa həmin şagirdlərin bu və ya digər formada o bilik və bacarıqların müəyyənləşməsi baxımından olacaq? Bu, hansı meyar əsasında həyata keçiriləcək? Belə deyərdik ki, həmin məktəblərdə xüsus olaraq regional təhsil idarəsinin tərəfindən daima monitorinqlər təşkil olunur. Həmin rəqəmsal bazarlıqlar layihəsi tətbiq olunan məktəblərdə və tədrisin keyfiyyəti baxımından mən onu qeyd edərdim ki, rəqəmsal bazarlıqlar tətbiq olunan məktəblərdə eyni zamanda summativ, belə deyək, daxili qiymətləndirmə, summativ qiymətləndirmə əsasən rəqəmsal aparılır bu məktəblərdə və irəliləyişlərin monitorinqi ay ərzində müəyyənləşdirilir və summativ qiymətləndirmənin aparılmasında burada əsas məqsəd şagirdlərin real vəziyyətinin üzə çıxarılması əsas rol oynayır. Çünki əvvəllər belə deyərdik ki, ənənəvi qiymətləndirmə, yəni kağız üzərində aparılan qiymətlərdən fərqli olaraq rəqəmsal summativ qiymətləndirmələr şagirdin biliyinin daha adekvat üzə çıxarılmasına yönəlmiş bir tədbirdir və bu qiymətləndirmələr nəticəsində tədrisin hansı səviyyədə, keyfiyyətin hansı səviyyədə olduğu daha açıq bir üzə çıxır. Bəs belə mümkündürmü ki, deyək ki, sizin regional idarədə vahid bir şəbəkə sistemi yaradılır və həmin şəbəkə sistemi vasitəsilə deyək ki, bir elektron nəzarət həyata keçirilir və yaxud da ki, həmin o proseslər tədris aparılan zaman sizin onu nəzarət etmə imkanınız yaranır. Belə bir sistem mövcuddur yoxsa? Belə bir sistem mövcud Elm və Təhsil Naziri tərəfindən bura belə bir qruplar yaradılır hal-hazırda və irəliləyən yeni tətbiq olunan məktəblərdə belə bir sistemin olması planlaşdırılır. Bəs yaxın gələcəkdə, deyək ki, konkret növbəti ildə, növbəti tədris ilində rəqəmsal bacarıqların tətbiq olunduğu siniflərin sayının artırılması planlaşdırılırmı və sizin regional təhsil idarəsinin hüdudlarına daxil olan rayon və şəhərlərdə bu say təxminən nə qədər artacaqdır? Belə deyək ki, bu rəqəmsal layihələr, rəqəmsal bazarlıq layihəsi tətbiq olunan ildən başlayaraq bu daima artırılır. Yəni, uğurlu tətbiq olunan bir layihədir və növbəti ildən də təhlillər aparılacaq. Belə deyək, ümumi təhsil məktəblərində, maddi texniki bazası imkan verən məktəblərdə növbəti illərdə şagirdlərin daha çox cəlb olunması planlaşdırılır. Bəli. Bugün ümumilikdə tədrisin keyfiyyəti məsələsi Elm və Təhsil Nazirliyinin prioritetlərindən biridir və eyni zamanda bu regional idarələr qarşısına qoyulmuş əsas vəzifələrdən biridir və təbii ki, bütün bunların hər birisi elə məhz sizin çalışdığınız sektor tərəfindən icra olunmaqla bərabər həm də daha mobil tətbiq, daha belə deyək, sürətli şəkildə proseslərə nəzarət, bütün bunların hamısında bu rəqəmsal bacarıqların tətbiqi yaxın gələcəkdə məktəblərin ümumi tədrisinin keyfiyyətinə nəzarəti özündə necə əks etdirə bilər? Belə deyək ki, rəqəmsal bazarlıqlar layihəsi informatika fənninin tərkibində tədris olunan bir layihədir. Burada əsas məqsəd, yenə də qeyd edək ki, informatika fənninin şagirdlərdə İKT bazarlıqlarının inkişaf etdirilməsinə yönəldir və gələcək planlarda bu fənnin belə deyək ki, tədris planında da dərs saatlarının artırılmasında öz əksini tapmışdı. Artıq bir neçə ildir ki, rəqəmsal bazarlıqlar tətbiq olunan məktəblərdə informatika fənninin
müəllimin tədrisinə ayrılan dərs saatlarının artırılması həmin öz keyfiyyətini həmin tədris həmin fən üzrə də göstərilməkdədir. Bəs kənd məktəblərindən necə bu prosesə, bu layihəyə cəlb olunanlar varmı? Söhbət təkcə Yevlaxdan gedim, ümumilikdə sizin fəaliyyət dairənizdə nə qədər kənd məktəbi bu layihəyə cəlb olunur? Hal-hazırda regional təhsil idarəsinin əhatə etdiyi şəhər və rayonlarda hələ ki şəhər mərkəzlərində, Mingəçevir şəhəri və digər şəhər məktəblərində tətbiq olunur. Hal-hazırda kənd məktəblərində növbəti ildən maddi texniki bazası imkan verən məktəblərdə tətbiq olunması nəzərdə tutulur. Çox sağ olun, Rahim müəllim. Düşünürəm ki, məlumatlıq baxımından bugün bizim həmi vətəndaşlarımızı, eyni zamanda təhsil adamlarımızı bu layihə haqqında bilgiləndirdiniz. Əlavə başqa bir bu sahə ilə bağlı bizim təhsil ictimaiyyətimizə ünvanlanacaq bir fikriniz varsa, onu da səsləndirə bilərsiniz, buyurun. Bu layihəyə məqsəd qeyd edək ki, İKT bazarlarının daha da artırılmasıdır və gələcəkdə qeyd etmək istəyərdik ki, regional idarənin əhatə etdiyi şəhər və rayonlarda İKT bazarlarının inkişaf etdirilməsi baxımından həm şəhər məktəblərində, həm kənd məktəblərində müəllimlərin bu yöndə daha da məlumatlı olmasını və onların daima bu layihə yönündə təlimlərə cəlb olunmasını istərdik ki, müəllimlər daha aktiv olsun bu yöndə və rəqəmsal bacarıqlar layihəsinə qoşulmaq istəyən müəllimlər öz müraciətlərini bəli edə bilərlər bu yöndə. Bəli, bu çox vacib bir çağırışdır. Nə yazıq ki, bizim müəllimlərin içərisində bəziləri var ki, ola bilər ki, o müəyyən yaş xüsusiyyətlərindən qaynaqlana bilər, ola bilər başqa obyektiv və subyektiv səbəblərdən qaynaqlana bilər ki, onlar bu bacarıqlara yiyələnməkdə ya çətinlik çəkirlər, ya tənbəllik eləyirlər. Əslində, ondan, o prosesdən biraz uzaq qalmağa çalışırlar, amma müasir təlim texnologiyaları, müasir tədrisin proqramı onu qarşımıza vəzif olaraq qoyur ki, biz mütləq şəkildə bu informasiya texnologiyalarına yiyələnməliyik, rəqəmsal bacarıq imkanlarımızı artırmalıyıq və bugün dövrün tələbinə uyğun şəkildə tədrisimizin aparılmasında bilavasitə iştirakçı olmalıyıq. Bütün müəllimlərin hər birisinin qarşısında duran başlıca vəzifə, başlıca öhdəlik bundan ibarət olmalıdır. Çünki təhsilin keyfiyyəti bizim gələcəyimizin müəyyənləşdirən ən vacib indikatordur, ən vacib meyardır və hər bir tədris sayəsində çalışan şəxsin də üzərinə düşən ən önəmli vəzifə öhdəliyi bundan ibarətdir. Dəyərli tamaşaçılar, biz Təhsil Nazirliyinin vurguladığımız kimi 2017-2018-ci tədris ilindən başlatdığı rəqəmsal bacarıqlar layihəsi haqqında tamaşaçılarımızı məlumatlandırdıq. Bir daha qeyd edelim ki, bu layihənin əsas məqsədləri informatika fəndinin məzmununun daha geniş şəkildə tətbiqi, eyni zamanda informasiya kommunikasiya texnologiyalarına çıxış imkanlarının əldə edilməsi və təhsil alanların yeni texnologiya və rəqəmsal bacarıqlara yiyələnməsini təmin etməkdir, yeni təcrübələri öyrənməsini əldə etməkdir. Həmçinin də layihələrin yazılması ümumilikdə bu hörümçək toru şəbəkəsi ki var, bugün dünyanın idarə olmasına çox vacib rola malikdir. Bugün hər birimiz bu müasir təlim texnologiyalarına yiyələnməliyik və bu bacarıqlarımızı mütləq inkişaf etdirməliyik. Bir daha təşəkkür edirəm Rahim müəllim və biz növbəti proqramlarımızda da yenə təhsil sahəsi ilə bağlı əməkdaşlığımıza davam etdirəcəyik və təbii ki, təhsilimizdə olan yeniliklərin cəmiyyətimizə, ictimaiyyətimizə təqdim olunması olduqca vacibdir və bugün həm media olaraq bizim üzərimizə düşən əsas vəzifələrdən biridir və təbii ki, əsas icra edici qurum kimi sizin də mediaya açıqlığınız, eyni zamanda ictimaiyyəti məlumatlandırmanız da önəmli addımlardan və vəzifə öhdəliklərinizdən biridir. Bir daha təşəkkür edirəm. Sağ olun.